Əsr namazından sonra məğrib namazı, bizim xalq arasında şam namazı ilə məşhur olan məğrib namazı insana vacibdir. Bu məğrib namazı da gün batandan sonra günün qızartısı, şəfəqi insanın başının üstündən batan tərəfə meyl elədikdə buna şəri'i qurub deyirlər, yəni şəriət qaydası ilə günün batmağı. Bir qədərdir, yəni günün batmağı yəqinlik olmalıdır ki, vaxt keçməlidir üstündən. Ondan sonra 3 rəkət məğrib, şam namazı yerinə yetirilir. Məğrib namazı da eynən o biri namazlar kimidir. Yəni azanla, iqamə ilə başlayır. O da süf namazı kimi kişilər onu qılanda bəkdən qılmalıdırlar. Birinci, ikinci rəkətləri xüsusən. 3 rəkətdir, yəni birinci 2 rəkəti elə süb namazı kimi qılınır, təşəhhüddən sonra yəni insan qalxır, 3-cü rəkət zöhr əsr namazında olduğu kimi ya namaz qılan təkcə Fatihə surəsini oxuyur və yaxud da təsbihat-ı ərbəni 3 dəfə təkrar eləyəndən sonra rükuya gedir, səcdələri yerinə yetirib qalxır, təşəhhüdünü, salamını verəndən sonra bunu ilə də 3 rəkət şam namazı bunu ilə tamamlanır. Allahu Ekber, Allahu Ekber. Əşhədə ən la ilahə illallah. Əşhədə ən la ilahə illallah. Əşhədə ənnə Muhammədən Rasulullah. Əşhədə ənnə Muhammədən Rasulullah. Əşhədə ənnə Əmirəl Müminin Əliyyən Vəliyullah. أشهد أن أمير المؤمنين عليا ولي الله هيا على الصلاة هيا على الصلاة هيا على الفلاح هيا على الفلاح هيا على خير الأمل هيا على خير الأمل قد قامت الصلاة قد قامت الصلاة الله أكبر الله أكبر لا إله إلا الله شام نماز قلران واجب قربة إلى الله الله أكبر بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر الحمد لله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل على محمد وآل محمد سبحان الله
Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah ve vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Esselamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuhu. Esselamu aleyna ve ala ibadillahi salihin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber.